Futures müqaviləsi üçün marjanın necə işləməsi barədə biraz düşünək. Deyək ki, müqavilənin şərtləri noyabrın 15-də çatdırılmalı olan 1000 kiloqramlıq almalardır və fərz edirik ki, bu gələcəkdə olan bir gündür. Hal-hazırda futures birjalarında bazarın çatdırılma qiyməti, yəni gələcəkdə almaların əl dəyişdirəcəyi qiymət 200 dollardır. Burada mübadilənin ilkin və təminat marjası üçün nə təyin etdiyini yazmışam. Bu barədə birazdan danışacağıq. Lakin beləliklə, həm alıcı, həm də satıcı ilkin marja olaraq 20 dollar qatqı təmin etməlidir. Bəzən bu, mənim etdiyim kimi, yəni dollar məbləği kimi göstərilir. Bəzən isə çatdırılma maliyyətinin faizi kimi ola bilər. Beləliklə, ikisi də 20 dollar qoymaq məcburiyyətində qalır. Bu adam 15 noyabrda 200 dollara bu adamdan 1000 kiloqram almaq qəbul etdi. Beləliklə, hər kiloqram 0-20 dollardır. İndi deyək ki, bir gün keçir və ertəsi gün artıq bu şəxslərin müqaviləsi var. Buradakı qiymət onlar üçün sabitdir. Lakin deyək ki, ertəsi gün başqa iki tərəf arasında eyni müqavilə 190 dollarlıq çatdırılma qiyməti ilə mübadilə edilir. İndi isə buradakı adam özünü səfeh hiss edir. O deyir ki, mən gələcəkdə başqa bir adamın 190 dolları almağa razılaşdığı bir məhsulu 200 dollara almağa razılaşdım. Buradakı adam özünü həqiqətən ağıllı hiss edir. Bir gün əvvəl bir malı 200 dollara satmağa razılaşdı. İndi isə insanlar onu 190 dollara satırlar. Yəni o, bugünkü futures bazarında iştirak edən insanlardan 10 dollar daha xeyirdədir. Futures müqavilələri ilə bazar belə işləyir ki, mübadilə deyir. Qorxuram ki, bu adam əgər hər şey onun əleyhinə olarsa, bazarda 190 dollara və ya daha ucuza bir mal ala bilərsə, eyni malı 200 dollara almaq üçün pul qoymaq istəməyəcək. Beləliklə, onların futures müqavilələrini 190 dollar çatdırılma qiymətinə yeniləyəcəyəm. Amma işlərin ədalətli olması üçün bu adam 10 dollar zərərdə olacaq. 10 dollarlıq bir razılaşma olacaq. Çatdırılma qiymətini 200-dən 190 dollara qədər endirsəm, bu adamdan 10 dollar almalıyam. Çünki 10 dollar xeyrə düşür. Belə ki, onun marj hesabında 20 dolları ona salıram. Sonra 10 dolları bu adamın marja hesabına yerləşdirirəm. Çatdırılma günü malı qiymətindən 10 dollar azalacaqsa, onda indi onu 10 dollar verim. Beləliklə, onun marja hesabı 30 dollara çatacaq. Əgər bu rəqəm 18, 17, 16 və ya 15 olsaydı, bu adam bir şey etmək məcburiyyətində qalmayacaqdı. Ancaq burada təminat marjasını işə saldı. Əslində, o bizim təminat marjamızdadır. Deyək ki, ertəsi gün bu bir daha baş verdi. Bu 185 dollara enir və prosesi təkrar etməli oluruq. Bu adam 5 dollar itirir, 5 dollara düşür. Bu adama 5 dollar verilir, ona görə 35 dollara qalxır. Futures qiymətini yeniləmək üçün ona 5 dollar daha verildi. İndi bu adamın marja hesabında cəmi 5 dollar var və təminat marjası 10 dollardır. Bu marja çağırışına səbəb olur və bu adam marja çağırışına əlavə 15 dollar qoymaq üçün bir yer tapmalıdır. Hər dəfə təminat marjasının altına düşdükdə marja çağırışı başlanır və marja hesabınızı ilkin marjaya qədər artırmalı olursunuz. Beləliklə o 15 dollar əlavə edir və yenidən 20 dollara qalxır.